Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Hazırda Bakıda və Abşeron yarımadasında yağış yağır və küləkli hava şəraiti müşahidə olunur, mülayim şimal-qərb küləyi əsir. Bu barədə gündəm azda Milli Hidrometeorologiya Xidmətinin rəsmisi Gülnarə Abbasova bildirib, o qeyd edib ki, axşam və gecə yarımadanın bəzi yerlərində yağıntıların leysan xarakterli olacağı, şimşək çaxacağı ehtimalı var. Sabah səhər saatlarından yağış tədricən kəsiləcək. Narıncı xəbərdarlığa uyğun olaraq, oktyabrın 26-da axşama doğru şimal-qərb küləyinin arabir 28-28-4 əmsdə güclənəcəyi gözlənilir. Oktyabrın 27-si səhər saatlarından şimal-qərb küləyi mülayimləşəcək. Abbasova hazırda şimal-qərb rayonlarından başlayaraq Qəbələ, Şabran, Quba, Şəki, Xaçmaz, Qusar, Oğuz, Qax, Daşkəsən, Balakən, Zaqatalada arabir yağıntılı hava şəraitinin müşahidə olunduğunu, Şahdağda isə qar yağdığını qeyd edib. Bölgələrdə yağıntılı hava şəraitinin oktyabrın 27-si günün ikinci yarısına dək davam edəcəyi, xüsusən də Qazax Gəncə, Naxçıvan Əmrə, Qarabağ və Şərqi Zəngəzur, Balakən, Şəki, Quba, Qusar, Dağlıq Şirvan, Mərkəzi Aran, Lənkəran Astara zonasında yağıntıların leysan, xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gözlənilən leysan xarakterli yağıntılarla əlaqədar çaylarda sululuğun artacağı, Böyük və Kiçik Qafqazın, o cümlədən Lənkəran Astara bölgəsinin bəzi çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur.